Cavid, sərgi Çində keçirilən ən önəmli beynəlxalq sərgilərdəndir. Onun ekspozisiya sahəsi 152 min kvadrat metr əhatə eləyir. Bu ilki sərgiyə dünyanın 500 iri şirkətindən təxminən 450-si qatılıb ki, bunların arasında Azərbaycan da var. Ölkəmiz İqtisadiyyat Nazirliyinin dəstəyi, Azərbaycanın Çindəki ticarət nümayəndəliyi və Asproma'nın təşkilatçılığı ilə milli stendlə təmsil olunur və hazırda bizim birbaşa bağlantımızda müsahibim var, istəyərdim onu təqdim eləyim. Müsahibim Azərbaycanın Çindəki ticarət nümayəndəliyinin əməkdaşı İxtiyar Atalzadədir. Xoş gördük İxtiyar müəllim. İxtiyar müəllim, biz artıq Azərbaycan pavilyonundayıq, Azərbaycan milli stendindəyik və istəyərdik ölkəmizin bu nüfuzlu sərgidə, bu nüfuzlu beynəlxalq sərgidə iştirakı haqqında bir qədər ətraflı sizdən eşidək. Bəli, çox gözəl buyurdunuz ki, bu nüfuzlu sərgidə Siftis sərgisi, yəni Çin Beynəlxalq Xidmətlər Ticarəti sərgisi Çinin ən böyük platformalarından biridir. Dünyanın bir sıra ölkələri, həm də Çinin özünün bir sıra bölgələrinin aidiyyatı şirkətləri bu sərgidə öz xidmətlərini təqdim edirlər. Azərbaycan 2019-cu ildən etibarən bu sərgidə mütəmadi olaraq iştirak edir. Bu il 6-cı dəfə iştirak etdiyimiz sərgidə əsasən ölkəmizin investisiya potensialı, turizm potensialı və xidmət sahəsində göstərən şirkətlərimizin təqdim etdikləri xidmətləri sərgiləyir. Bu turizm və investisiya potensialı deyərkən Azərbaycanın Qarabağ və Şəngi Sərgi Zəngəzur iqtisadi zonalarında, Ələt Azad İqtisadi Zonasında və digər sənaye parklarında investorlara və o rezidentlərə göstərilən xidmətlər haqqında məlumatlar paylaşılır. Bundan əlavə turizm potensialımız da dedikdə isə Azərbaycana, Çinli turistlərin Azərbaycana gedərkən hansı turistik sahələrdən yararlana biləcəyi haqqında məlumatlar verilir. Çox təşəkkür edirəm İxtiyar müəllim, sağ olun, uğurlar arzulayıram sizə. Cavid, mən sonda əlavə edeyim ki, sərgi sentyabrın 16-sına qədər davam eləyəcək və sərgi çərçivəsində müxtəlif formatlarda tədbirlərin keçirilməsi də nəzərdə tutulub. Bizdən bu qədər, buyurun, söz təkrar sizdədir.